Salam, hər vaxtınız xeyir olsun. Bəli, qeyd etdiyiniz kimi ölkə ərazisində, həmçinin qərb bölgəsində, Gəncə şəhərində artıq bir neçə aydır ki, hökm sürən qeyri-sabit hava şəraiti, anomal istilər artıq şəhərin, Gəncənin yaşıllıq massivinə də öz mənfi təsirini göstərir və apardılan monitorinqlər zamanı rəsmi statistikaya görə Gəncə şəhər ərazisində ümumilikdə bu ilin 6 ay ərzində 220 ədəd müxtəlif növ iri gövdəli ağacın quruması hallarına rast gəlinmişdir və bu anomal halın nədən qaynaqlandığına bağlı artıq Gəncə Şəhər Mərkəzi Kommunal Təsərrüfat İstehsalat Birliyi ilə digər elm adamları birgə monitorinqlərə start verilmişdir və hazırda şəhərin Xanbağı, tarixi Xanbağı adlanan ərazidə məhz bu ağacların qurumasının səbəbi kimi elm araşdırmalara start verilmişdir. Ümumilikdə bu istiqamətdə hansı işlər görülür? Bununla bağlı bizə agronom məlumat verəcəkdir. Salam Rizvan müəllim, xoş gəlirik, buyurun. Diametri 25-30 santimetrdən 55-60 santimetrə qədər olan müxtəlif növ ağacların quruması müşahidə olunmuşdur. Bu ağacların quruma səbəbləri Gəncə şəhər ərazisində yerləşən Elmi Tədqiqat Bitki Mühafizəsi İnstitutu və Aqrar Universitetin mütəxəssisləri ilə birlikdə tərəfimizdən bütün qurumuş ərazilərdə ağaclara monitoring keçirilmiş, ağaclardan nümunələr götürülmüş, ağacların quruma səbəbləri hal-hazırda aydınlaşdırmaqdadır. Müəyyən olunmuşdur ki, ağacların müəyyən hissəsi, o cümlədən 50-55-60 santimetr diametrində qurumuş ağaclar öz bioloji inkişaf dövrünü başa vurduqları üçün qurumuşdur. Lakin müəyyən ağaclar var ki, məsələn, suvarma sistemi düzgün təşkil olunmayıb sıqıtlığından və yaxud da ki, müxtəlif növ xəstəliklərin, o cümlədən Gəncə-Bakı yolu ərazisində detal alüminium məhdud-məsuliyyət cəmiyyətinin qarşısında qurulmuş ağaclarda kök xərçəngi aşkar olunmuşdur. Və bu xəstəliklərin də aradan qaldırılması və həmən qurulmuş ağacların götürülüb yerində yeni ağaclarla əvəz olunması üçün biz Gəncə şəhər 10 saylı regional ekologiya və təbii sərvətlər idarəsinə müraciət etmişik. Deməli, bu müddət müraciətimizə əsasən şəhərin müxtəlif ərazilərində indiyənə qədər həmən qurumuş ağacların 60-70 ədədi ekologiya idarəsinin müvafiq ekspertiza rəyi əsasında kəsilərək götürülmüşdür. Çox sağ olun, təşəkkür edirəm. Qeyd edək ki, Gəncə şəhər ərazisində ümumilikdə şəhərin yaşıllıq massivi 1400 hektar ərazini əhatə edir. O yaşıllıq massivinin 400 hektarı şəhərin Heydər Əliyev park kompleksinin, 1000 hektarı isə şəhərin 17 park və xiyabanında yaşayış məntəqələrində küçə və prospektlərini əhatə edir. Ümumiyyətlə isə şəhərin yaşıllığının anomal hava şəraiti səbəbindən bu cür ağacların quruması isə təbii ki, elm adamları və aqronomlar tərəfindən aparılan elmi işlərdən araşdırmalardan sonra öz həllini tam şəkildə tapacaqdır. Bizdən hələ ki bu qədər, buyurun, söz yenidən sizdədir.